Ermənistan indi də Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə sərhədində xarici şirkətin cəlb olunması ilə transsərhəd ekoloji fəlakət törətməklə davam edir. Bununla Ermənistan 1991-ci il transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi konvensiyasından ESPO konvensiyasından irəli gələn öhdəliklərini pozmuş olur. Bu konvensiyada ölkələrin mənfi transsərhəd təsirlərindən qaçmaq üçün bir-biri ilə məsləhətləşmə aparılmasının vacibliyi açıq şəkildə qeyd edilir.